Hoş gördük değerli izleyiciler. Bakıdan Dərbəndə, Dərbənddən Təbrizə, Təbrizdən Ərdəbilə, ümumilikdə bütün dünyada yaşayan Azərbaycanlılara salam olsun. Və bugün istəyirəm sizlərlə son günlər baş verən prosesləri müzakirə edək. Belə bir misal var. Deyirlər ki, düşmənin bir işini tərifləyirsə, bax gör harada səhv edirsən. Yox, əgər düşmənin sənin işini pisləyirsə, deməli düzgün yoldasın. Belə ki, hər zaman biz qonşu dövlətlərimizlə normal münasibətlərimizin saxlanmasında maraqlı olmuşuq. Və hər zamanda qonşu dövlətlər olan Rusiya, İran Azərbaycana dəstək veriblər, siyasi dəstək veriblər. Azərbaycan hakimiyyətinə siyasi dəstək veriblər. Amma bu günlərdə baxırıq ki, Rusiyanın qeyri-rəsmi bir saytlarından biri, bu nə dərəcədə doğru məlumatdır, səhvdir, yanlışdır, bunu biz bilmirik. Azərbaycan hakimiyyətinin, ailənin mülklərini açıqlayıb, mülklərinin siyasını açıqlayıb. Bugünə qədər Rusiya tərəfdən belə bir şey baş verməmişdi. İlk dəfə idi biz bununla qarşılaşırdıq. Normal halda, ümumiyyətlə bütün mədəni dövlətlərdə bu kimi hallarda hökumət çıxır, açıqlama verir. Bu məlumat yanlışdırsa deyir, yanlışdır. Bunu yayan tərəfi məhkəməyə verir. Və yaxud da doğrudursa təsdiq edir, sadəcə hardan aldığını, hardan əldə etdiyini açıqlayır. Normal ölkələrdə, mədəni ölkələrdə bu belə olur. Mən gözləyirəm ki, Azərbaycan hökuməti də bununla bağlı bir açıqlama verəcək. Və ardınca isə İran prezidenti Ruhani Azərbaycanı İran ərazisi kimi adlandırır. Və qeyd edir ki, Azərbaycan adlı bir dövlət olmayıb, hamısı İranın ərazisi olub. Çox maraqlıdır. Bu hadisələrin son vaxtlar baş verməsi nədən qaynaqlanır? Nədən olur? Çünki İran və Rusiya Azərbaycan hökumətini həmişə dəstəkləyib və Azərbaycanın qonşu dövlətləridir. Amma bu hadisələr nədən irəli gəlir? Burada maraqlı məqamlar var. Mən dövlətlərarası münasibətlərə toxunmadan milli maraqlar kontekstindən çıxış edərək bu məsələyə öz bildiyim kimi şərh vermək istəyirəm. Belə ki, bilirsiniz ki, son vaxtlar hökumət nədən qaynaqlandı, necə qaynaqlandı, bunu danışmırıq. Amma xalqa yaxınlaşmağa başlayıb. Xalqın problemlərinin həlli istiqamətində konkret addımlar atmağa başlayıb. Və buradan belə aydın olur ki, bu bizim qonşu dövlətləri narahat edir. Demək ki, bu dövlətlər Azərbaycan hökumətinin xalqa yaxınlaşmasını, prezident xalq birliyini istəmir. Necə olur? Bundan qabaq bu hökuməti tərif edirdiniz. Həmin bu dövlətlər. Hər şey əladır, yaxşıdır deyirdiniz. Yaxşı olmadığı halda. Amma bugün xalq-hökumət yaxınlaşması başlamaq üzrədir ki, Rusiyanın qeyri-rəsmi saytlarından biri bu mülkləri açıqlayır. Ardınca da Ruhani belə bir açıqlama verir. Burada açıq görünür ki, misal üçün, əvvəllər biz bunu görürdük Avropa ölkələrindən. Misal üçün, bu mülklərin siyasi açıqlanırdı və yaxud siyasi məhbuslarla bağlı hökumətə təzyiqlər olunurdu və s. və ilaxır. Bugün bu məsələlər Avropadan yox, Rusiya və İrandan baş verir. Sizcə bu maraqlı deyilmi? Siz necə düşünürsünüz? Necə olur birdən-birə? Məhz hökumət xalqa yaxınlaşmaq istədiyi vaxtda bunlar baş verir. Siz düşünmürsünüzmü ki, bu hökumətə təzyiqdir ki, xalqla yaxınlıq baş verməsin? Ümumiyyətlə, bütün dövrlərdə belə olub, bütün ölkələrdə də belədir. Bir hökumət xalqla bir olursa, üzünü xalqa tutursa, belini xalqına dayayırsa, o hökumətə zaval yoxdur. O hökumətin dayaqları möhkəm olur. Görünür ki, bu yaxınlaşma
bəzi Azərbaycanı özünün vassal dövlətinə çevirmək istəyən gücləri narahat etməyə başlayıb. Bu məqamda xalqımız ayıq olmalıdır. Bu təzikdir. Mən bunu belə görürüm. Ola bilər ki, orta statistik vətəndaşımız problem içində olan, kasıb şəraitdə yaşayan, gündəlik bir çörək almaqdan ötürü əzab əziyyət çəkən vətəndaşımız bu qlobal dünyada gedən böyük siyasəti görə bilmir, hiss edə bilmir. Bizim də borcumuzdur ki, bunları vətəndaşlarımıza çatdıraq. Müqayisəli şəkildə çatdıraq. Yəni, özünüz üçün bir özünüzə sual verin. Bugünə qədər bu hökuməti dəstəkləyən Rusiya və İran hökumətləri bugün belə bir addım atırlar. Yenə deyirəm, o mülk siyahılarının doğrudur, səhvdir, yanlışdır, buna biz münasibət bildirə bilmərik. Buna hökumət özü münasibət bildirməlidir. Amma nədən bu, məhz bu ərəfələrdə Rusiyadan çıxır? Və nədən Azərbaycanın hökumətini daim müdafiə etdiyini bildirən İran hökumətinin başçısı belə bir açıqlama verir? Demək ki, burada xalqın yaxşı yaşaması xalqın prezidenti ilə, dövləti ilə bir olması bu gücləri narahat edir. Və bu məqamda da xalq öz dövlətinə dəstəyini verməlidir. Xalq imkan verməməlidir ki, bu xarici güclər Azərbaycan hökumətinə təzyiq etsin, bu cür dolayısıyla təzyiq etsin və onu yenə xalqdan uzaqlaşdırsın. Mən buradan səslənirəm millətimizə. Bizim heç bir öhdəliyimiz yoxdur bu hökumət tərifləmək üçün. Çünki kifayət qədər ciddi əsaslarımız var ki, tənqid edək. Millətimiz yaxşı şəraitdə yaşamır, insanlarımız çətin şəraitdə yaşayır. Ölkədə bir qrup qəbilə təfəkkürlü məmur var ki, onların apardıqları uğursuz fəaliyyətin nəticəsidir ki, bugün biz bu vəziyyətə gəlib çıxmışıq. Xalqımız çətin yaşayır. Amma kənar təzyiqləri nəzərdən qaçırmaq olmaz. Mən hər zaman demişəm ki, Azərbaycanın regionda bunu açıq demək lazımdır. Heç bir dövlət istəmir. Heç bir dövlət Azərbaycanın güclü dövlət olmasını istəmir. Bunu nəzərə almaq lazımdır. Və heç bir dövlət Azərbaycanın Qarabağ məsələsinin həllində maraqlı deyil. Buna da kifayət qədər misallar çəkə bilərəm. Və dolayısıyla da Ermənistana dəstək verirlər. Bu dəstəklə də Azərbaycana dolayısıyla təzyiq edirlər. Bugün Azərbaycanın nicatı yalnız və yalnız xalqın istəklərini həyata keçirməklə mümkün ola bilər. Xalqa qarşı gəlməklə yox. Xalqına söykənən bir hökumət, xalqına üzünü çevirən bir hökumət, mən inanıram ki, həm özü qələbə qazana bilər, həm dövlətini güclü saxlaya bilər, həm də milləti yaxşı yaşaya bilər. Bizim problemimiz nədir? Mən dəfələrlə demişəm. Orta statistik Azərbaycan vətəndaşı prezident olmaq istəmir, nə bilim, nazir olmaq istəmir, hansısa vəzifə tutmaq istəmir, sadəcə yaxşı yaşamaq istəyir, yaxşı dolanmaq istəyir. Bugün Azərbaycan kişiləri ailəsində baş aşağıdır, sizin xəbəriniz var. Evinə çörək ala bilmir. Çörək alırsa da evinin digər ehtiyaclarını ödəyə bilmir. Bu nədən irəli gəlib? Bugünə qədər bu xalqı üst çevirdiyinizdən irəli gəlib. Bugünə qədər yalnız 20-25 adama baxmağınızdan irəli gəlir. Qalan xalqın digər nümayəndələrinin, digər vətəndaşlarımız ancaq sürünməklə məşğul olublar. Bir dəfə mən yazmışdım ki, bizim dərimiz görən hansı materialdandır ki, bu qədər sürünürük, amma
soyulmur ki, bitmir ki, bitmir. Bu millet əzab içindədir. Bu millet əziyyət içindədir. Bunu açıq demək lazımdır. Mənim heç bir siyasi, belə deyək, məqsədim, siyasi iddiam, siyasi fikrim yoxdur. Mən müstəqil adamım. Mən mərkəzçi adamım. Mən bu dövləti düşünən adamım, bu milləti düşünən adamım. Mənim üçün fərqi yoxdur bu hökumət, müxalifət və heç kimi də düşmən etmək qərarında deyiləm. Baxmayaraq ki, bu hökumət ənənəsini qoyub ki, bu hökumət tənqid edənlərin hər birini düşmən elan ediblər. Hər birini çörəklə imtihan ediblər. Bu düşmənçilik gətirdi bizi, bax, bu yerlərə çıxartdı. Sözümü ona gətirmək və demək istəyirəm ki, bizim üçün fərq etmir. Mənim üçün hakimiyyətdə olan, təmiz qanı olan, millətini sevən hər bir kəs bizim üçün doğmadır. Müxalifət həmçinin, sıravi vətəndaşlarımız həmçinin. Bizim məqsədimiz bu millətin yaxşı yaşamasıdır. Bu millətin əziyyət çəkməməsidir, bu dövlətin ayaqda olmasıdır. Bu bayrağın dünya durduqca dalğalanmasıdır. Bu da yalnız və yalnız xalq və dövlət birliyindən keçə bilər. Bunun üçün də, dəyərli izləyicilər, hər birinizi diqqətli olmağa dəvət edirəm. Diqqətli olmağa təkrarən deyirəm. Çünki elə ciddi hadisələr baş verir ki, ola bilər, yenə deyirəm, bəzilərimiz bunun fərqində deyilik. Amma mən bir dəfə də verilişlərimin birində demişdim. Mən istəmirəm ki, bu ölkədə aləm qarışsın. Mən istəmirəm ki, mənim atamın məzarı üstündən güllələr axsın. Mən bu ölkədən getmək istəmirəm. Mən bu ölkədə yaşamaq istəyirəm. Və inanıram ki, mənim kimi də düşünən neçə-neçə vətəndaşlarımız var. Hətta xaricdə yaşayan vətəndaşlarımız var ki, məcburiyyət üzündən bir quru çörəkdən ötürü Rusiya çöllərindədirlər, nə bilim, Avropadadırlar, hardadırlar. Onların da ölkəmizə qayıtmasını istəyirəm. Bizim birgə qardaş kimi, mehriban olaraq yaşamağımızı istəyirəm. Və bunun üçün də hər bir kəsə milli davamızda siyasi mövqeyindən asılı olmayaraq, siyasi düşərgəsindən asılı olmayaraq hər kəsə düşmən yox, mehriban olmağı arzu edirəm. Sağlıqla qalın, sağ olun.